Salam izləyicilər. Bu videoda dərə nəşrələrinin 17 mart 2024-cü il tarixində keçirilən blok imtahanı aid 10-cu sinif fizika suallarını izah edəcəm. Xatırladım ki, 11-ci sinifə aid sualların izahını sizinlə öncədən paylaşmışam. Bundan əvvəlki videoda paylaşdım. Əgər izləməmisinizsə, o videonu da izləyə bilərsiniz. İlk sualla başlayaq. Düzxəttli bərabərtəzliklə hərəkət edən cismin sürətinin proyeksiyasının zamanla asılıq qrafiki verilmiş. 3.5 saniyə ərzində bu cismin getdiyi yolu hesablayın. Yol skalyar olduğuna görə mənfi nəzərə almayacağıq, sadəcə bu fiqurların sahəsini tapıb topluyuruq. Yəni dəfə 816, 2 dəfə 8-im 16, 2-yə böləndə 8 metr burdadır. 3, 3 dəfə 12-im 36, 2-yə böləndə 18 burdadır. 18-lə 8-i topluyuruq, cavab olur 26 metr. C variantı. 33 Hans cihazın köməyilə bucaq sürətini təyin etmək olar. Bucaq sürəti saniyə ölçə ilə təyin edilir. Çünki omega bərabərdir fi bölünsün t-dir və yaxud 2 pi bölünsün t-dir. Məsələn, areometrlə sıxlıq təyin edilir, mayelərin sıxlığı, spidometr xətti sürət, akselometr təcil, dinamometr qüvvə. 33 Üfüküset boyunca düz xəttli bərabər təcilə rəcilən 5 kq kütləli cisma təsir edən əvəzləyici qüvvənin modulunu hesablayın. Bu sualın şərtindəsinə bir az çatışmazlıq var. Burada əvəzləyici qüvvənin x oxu üzrə mənzil deyilməlidir. Hesablayın. Çünki hər halda bu təcilin istiqamətinə görə biz yalnız F əvəzləyici bərabərdir Fx, o da bərabərdir F cos alfa yazacağın. Bu da 10 vurulsun 0.8 cavab olacaq 8 N. Çünki bu qüvvəni tam götürsək, Newton 2-ci qanun ödənməz. A-nı tapanda a bərabərdir fəvazləyici bölünsün m-də, amma burada hərəkət təcilinin istiqamətinə baxırıq ki, yalnız x oxu istiqamətində təcil alıb, yəni y oxu istiqamətində əvəzləyici 0-dır. Y oxu istiqamətində hərəkət edə bilmir. 34. Bərabər kütləli üç cisim ağırlıq qüvətinin təsiri altında yer ətrafında fırlanır. Ağırlıq qüvələri arasında hansı nisbət doğrudur? Yerə yaxın olana təsir edən ağırlıq qüvəti də böyükdür. 2-ci və 3-cü eyni dairənin üzərində olduğuna görə F2 = F3 və F1 kiçikdir bunlardan. Çünki F1 daha uzaqdadır. Yerdən və ya planetdən uzaqlaşdıqca həm g, həm də ağırlıq qüvəsi azalır. 35. Kütləsi 3 və 5 kq olan iki cisim F qüvvəsi təsiri ilə üfüqi istiqamətdə düz xəttli bərabər təcilə hərəkət edir. 1-ci cisim üfüqi səthlə arasında sürtünmə əmsalı 0.3 olarsa, səthlə cisim arasındakı sürtünmə qüvvəsinin qiymətini hesablayın. Deməli, 3 və 5 kq kütləli iki cisimdir, F qüvvəsinin təsiri ilə üfüqi istiqamətdə düz xəttli bərabər təcilə hərəkət etdirilir. Birinci cisimlə stat arasında sürtünmə əmsalı bu qədərdir. Sürtünmə qüvvəsini hesablayın. F sürtünmə bərabərdir. μ vurulsun. m1 üstdə 2-dir, çünki 2 də onun üzərində olduğuna görə ümumi götürülür. Bir də g də var, μm g 0.2 vurulsun 8 vurulsun 10. Cavab olur 16. Newton. Buradakı sürtünmə qüvvəsi ikisi bir yerdə olduğuna görə kütlələrdə nəzər aldım. m1 üstəgəl m2 8 kq elədi. 8.2-yə 10 1.6 10-a vuran da 16 N. 36. 1-ci məal müstəvi 1.2 dəfə qazanç verərsə, 2-ci neçə dəfə qazanç verər? Qazanç uzunluqla düz mütənasib olduğuna görə bu şəkildə yaza bilərəm. Deməli x bölünsün 1 tam onda 2 x bunların kazansıları da beraber 5 bölünsün 2'ye ve buradan x'i tapanda 5 vurulsun 1 tam onda 2 bölünsün x 5'i özür dilerim 2 5'i 1 tam onda 2'ye vurur 6 Altı. 6'ını 2'ye bölürük 3 Və ya kod ikinci uzunluğu 2.5 dəfə çox olduğuna görə qazancı da 2.5 dəfə çox olacaq. 1.2-ni də 2.5-ə vuranda cavab 3 eləyir. Yəni 3 dəfə qazanc verir. 27. Düz xətlər üzrədən 5 kqramlıq cismin koordinatın zamanlaçlığı bu şəkildədir. 2-ci saniyənin sonunda cismin impulsunu hesablayın. X-in tənliyini yazsam, x = 6 + 4t idi. Burdan V-ni tapanda V = 4. -də. V P beraberdi. M V olduğuna göre 4 vurulsun 5 cevap olur 20. Beraber süratli olduğuna göre impulsa sabit değişmir. 38. Harmonik reks edilen cismin koordinatının zamanlı hastalığı grafik verilmiştir. Bu cismin kinetik enerjisinin zamanlı hastalığı hansıdır? Yenə də qeyd edirəm, çemetleri kəmiyyətləri iki qrupa bölürük. Sürət, impuls, yekin Bunlar bir gruptadır. Eyni anda max eyni anda sıfır olur. X, A, F, Y potansiyel. Bunlar da diğer gruptadır. X sıfırdan başladığı için potansiyel enerjinin grafikini isteseydi. Potansiyel enerjinin grafik de sıfırdan başlayardı. Kinetik ise maksimumdan başlayır. Cevap D En esası enerji grafikleri menfoblast'a oblastı X yani koordinat sıfırdan koordinat başlangıcından başladığına göre sürət, impuls və kinetik maksimum nə olur? Enerji nəsas götürdüyü ki, enerji qrafikləri kinetik və potensiala aiddir, mənfi oblastda keçə bilmir. 39. Mexaniki dalğanın yayılma sürəti 4, tezliyi 8 olarsa uzunluğu hesablayın. V = lambda nü. Burdan lambda-nı tapanda lambda = V/nü. Yəni 4/8 cavab 0.5. 40. Hidravlik maşın sahəsi 50 olan kiçik porşenin təsirindən 80 N, tarazlıq halında 200 olan böyük porşenə təsir edən qüvvənin qiymətini hesablayın. Qüvvə ilə sahə düzmütənasibdir. Sahə 4 dəfə çoxdusa qüvvə də 4 dəfə çox olacaq ya da belə yaza bilərik. F1/F2 = S1/S2. F1-in yerinə 80 F2-ni olduğu kimi saxlayıram. S1-in yerinə 50 200. Və burdan F2-ni tapanda 50 məxrəcə düşür. 80 * 200. 200-ü 50-yə böləndə 4, 80-i də 4-ə bölürük, 220 N. Hidravlik maşının iş prinsipi Pascal qanununa əsaslanır. Qüvvə ilə sahə düz mütənasib olur, hündürlük və sürətlə bunlardan tərsdir. Qızıl qaydaya görə. 41. Suda üzən cismin 4/3 hissəsi suya batmışdır. Kütləsi 6 kq olarsa, təsirdən Arximed hesablayın. 60 N. 4/3 hissə suya batıbsa üzür sayılır. Üzəndə zətn sualda da verib üzür. Üzəndə Arximed qüvvəsini MJ ilə tapırıq. 6 * 10 = 60. 42. Gölat landaş parçasının suyun tam təzyiqində tam ıı, parçasına suyun tam təzyiqinin daşın suya batma dərinliyinə xaslıq qrafiki hansıdır? Daşın suya batma dərinliyi artdıqca tam təzyiq də artır. Ona görə cavab d bəndidir. P0 burada atmosfer təzyiqidir. Çünki P-nin P tamın düsturunu yazsaq P0 + roj hdir. h sıfır olanda, yəni suyu səthində pp P tam P0-a bərabər idi. Dərinlik artdıqca tam təzyiq artır. qırx ucu. Verilmişlə ideal qaz bir haldan bir haldan keçəndə daxili enerjisi nə qədər artar? Daxili enerjinin dəyişmə düsturunu izobar üçün bu şəkildə yaza bilərik: 2/3 P delta V. 2/3 yerində qalsın. P-nin yerinə 10 kilopaskal, 10 * 10^3, delta V isə 9-dan 5-in çıxdıq 4, amma 10^-3 kub desimetrlik. 10 üstlər gedir. İxtisar aparanda burada 2 qalır. Cavab olur 63. 44. Selsi və Fahrenheit temperatur şkalasında doğru massivə tapın. Selsin tapanda 9/5 mötərizənin içində T Fahrenheit - 32-dir, yəni cavab C bəndidir. Əgər Fahrenheit keçərsə isə 5/9 T + 32-dir, geri qaydanda isə 9/5 mötərizənin içində T Fahrenheit - 32-dir. 45. İdeal gazın təziqinin moleküllerin orta kinetik enerjisinden aslı krafkansıdır. N beraberdi konstantı. N konstantı P'ni bu şekilde yazırıq. P beraberdi. 3D2 N Y kinetik. Burada kinetikin yerine 2D3 KT yazandı. nkt KT düsturu alınırdı. Düsturdan görüşü P geçinetikten kinetikten düz asladı. N de konusu verilip tam olarak bu düsturdu. 46. Faydalı şəmçaal 40% olan istilik mərkəzi soyucğa verdiyi istili miqdarı 12 kilojol olarsa qızdırıcıdan aldığını hesablayın. Faydalı şəmçaalın düsturunu yazsaq, bu Q1 - Q2/Q1 * 100%dir. Bu ifadəni belə də yaza bilərəm 1 - Q2/Q1 bu bərabərdir. 100-ü 100-ə böldüm hər tərəfi 0.4-ə. Yəni 1 Q2/Q1 = 0.6. 1-dən 0.4-ü çıxdım. Və burdan da Q2 soyuducuya verdiyi Q1 qızdırıcıdan aldığıdır. Q1-i tapanda Q1 = 12/0.6 cavab 20. Yəda ki 60 faizi 12 km də tapırıq, yenə 20 olur. Çünki 40% əgər qı faydalı şamsa 40%, isə soyucuya verdiyi 60% olur. 47. Universal qaz sabitinin PS-də vahidi hansıdır? R-in düsturunu bilirik ki, R bərabərdir K olsun NA-dır. Kab Boltzmann sabitidir, vahidi J/Kelvin, NA Avogadra dədədir, vahidi 1/mol. Buna görə J/Kelvin vuraq mol. 48. Sabit təzyiqdə su bux, doyan su buxarının həcmini 2 dəfə azaldıqda onun sıxlığı necə dəyişər? Dəyişməz. Çünki sabit təzyiqdə demək əslində qalsa T = konstant deməkdir. Yəni temperatur sabit deməkdir. Temperatur sabitdirsə doyan buxarın sıxlığı, təzyiqi, konsentrasiyası həcmlə asılı deyil. Həcmi artırsaq da, azaldıq da sıxlıq, konsentrasiya və təzyiq dəyişməz. Amma bu dediyim doyan buxar çördənlir. 49. Müəyyən temperaturda doymayan su buxarının təzyiqi 4 kilopaskal. Həmin temperaturda doyan su buxarının təzyiqi doymayan buxarın təzyiqindən 25% çox olarsa, havanın nisbi rütubətini hesablayın. Bunu əslində heç 4 kilopaskalı bilməsək də yaza bilərik. 1 bir, bir o şəkildə yazım. Verilən şərt budur. P0 = 1 + 25 P 25 faiz çoktu. Fi'nin düsturun yazanda fi beraberdi. P bölünsün P sıfır vurulsun yüzdü. Yani P bölünsün. Bir tam yüzde 25 P vurulsun yüze. Yüzü bölürük bir tam 25. 25'e. Bu da olur 80 faiz. Bir üsul budur. İkinci üsul P'ni bilirik. P0 bundan 25 faiz çok olduğuna göre yazarıq P0 beraberdi. 4 vurulsun bir temizde 25. Yani 4 bırak 4 5. Bu da olur 5. Ve sonra da fi'nin düsturun yazanda P bölü P0 vurulsun 100. Yani 4 bölünsün 5 vurulsun 100. Yine verir 80 faiz. Ya yerine bu şekilde vazlamalar ile bu şekilde yani birinci sulu yazabilirsiniz ya da P0-u tapıb, yəni 4-dən 25% çoxdursa, bu 5 olacaq. 4-ü 5-ə böləndə yenə 0.8, yəni 80% eləyir. Bəlli. Psixrometrin quru və yaş termometrlərinin göstəricilərinə əsasən cədvəldən istifadə edərək havanın mütləq rütubətini müəyyənlədin. Və doyan buxarın sıxlığı verilib 18. ρ-nu tapmalıyıq. ρ0 verilib. Quru termometrin göstəricisi T quru bərabərdir 21-dir. Yaş termometrin göstəricisi T yaş bərabərdir 16-dır. Öncə qurudan 21-i seçirik. 21-dən 16 çıxanda 5 qalır. 5-i də buradan rütubət 60%-dir. Və fi-nin düsturunu yazsaq, fi bərabərdir ro bölək ro 0 vurulsun 100-dür. Bu düsturdan ro-nu tapanda ro bərabərdir fi ro 0 bölünsün 100 60 vurulsun 18 bölünsün 100 cavab olur 10.8 10-rin siftdə də eyni sual var idi. Birinci işimiz psixrometrik cədvəldən istifadə edib nisbi tübəti təyin elədik ki, 60% idi. Sonra isə fi-nin düsturuna görə ro-nu hesabladıq. 51 İdeal qazın daxili enersin temperatur-naslıq diaqramı verilmişdir. Hansı nöqtə maddə miqdarının ən böyük qiymətinə uyğundur? U-nun düsturunu yazsaq, o = 2/3 nu RT-dir. Burdan nu-nu tapanda 2U/3RT. Ən böyük qiymətə dediyinə görə U-ya yaxın olanı götürməlik, yəni cavab 1-dir. Bu tip sualları həll edəndə ya bu nöqtələrdən düz xətlər keçiririk, nisbət olduğuna görə kəsrin sürətinə yaxın olan böyük olur. Yəni u'su böyük, t'si kiçik olan o da 1 nöqtəsə düşür. 52. İdeal qazın daxili enerjisi və mütləq temperatur üçün E-L vendiqramı müəyyənlədin. BS-də vahidi əsas vahid deyil, bu daxili enerjiyə aiddir. Çünki daxili enerjinin vahidi coldur. Mütləq temperatursa Kelvindir, əsas vahiddir. Müsbət skalyar fiziki kəmiyyətdir. Bunu hər cisim aid edirəm çünki ideal qazın daxili enerjisi də müsbət olur eyni ilə mütləq temperaturda. Molekulların xaosik istili yaradan orta kinetik enerjisinin ölçüsüdür, temperatur aiddir. İstilik tarazlığında olan müxtəlif qazlar üçün eyni qiymətə malikdir, yenə temperatur aiddir. Daxili enerji eyni ola bilməz, çünki daxili enerjinin düsturunu xatırlasaq, U = 2/3 m/mRT-dir. Yəni molyar cütlərdən asılıdır. Qazın növündən asılıdır. Cavab 1 3 4 2-dir. B variantı. Açar sözlər. Maddənin maye halından qaz halına çevrilməsi prosesi, mayedən qaza çevrilmə prosesi buxar buxarlanma adlanır. Maye temperaturda mayenin bütün həcmdə baş verən buxarlanma prosesi qaynama adlanır. Mayenin sərbəst səthində baş verən buxarəmələ gəlmə prosesi a, burada bunu bu buxarəmələ gəlmədir. Maddənin maye halından qaz halına çevrilməsi prosesi buxarəmələ gəlmə adlanır. Müəyyən temperaturda mayenin bütün həcmdə baş verən buxarlanma prosesi qaynama adlanır. Mayenin sərbəst səthində baş verən buxarəmələ gəlmə prosesi buxarlanmadır öz mayesi ilə dinamik tarazlıqda olan buxar. Toyan buxardır. Dinamik tarazlıqda olmayan buxarsa doymayan buxardır. 54. Suda 60,24 kq kütləli cismin sudakı çəkisi ona təsir edən Arximed qüvvəsindən 3 dəfə Çoxdur. Bu cismin təsirdən arximet qüvvəsinin qiymətini nytonla hesablayın. Cismin mayedəki çəkisini tapanda P mayə bərabərdir MJ, yəni P0 sıxılsın F arximetdir. Bu da bərabərdir 3 F arximetdir. Niyə bu şəkildə yazdım? Çünki şərhdə deyir ki, sudakı çəkisi ona təsirdən arximetdən 3 dəfə çoxdur. Arximet tapacağın. Bu ifadədən alırıq ki P0 bərabərdir 4 F arximetdir və p0 mj deməkdir. Burdan da f arximet tapanda f arximet bərabərdir 24 vurulsun 10 bölünsün 4-ə. 240-ı da 4-ə böləndə cavab olur 60 N. Yəni cisma təsir edən qüvvə 60 N-a bərabərdir. Əgər 60dursa 240-dan 60 çıxanda 180 qalır. Həqiqətən deməli çəkisi arximetdən 3 dəfə çoxdur. Cismə cismi mayəyə gətirəndə onun çəkisi arximetikə də azalır. 55. Cismin yer dəyişmə istiqamətinə təsir edən sabit qüvənin işinin yer dəyişmənin modulu ilə asılıq qrafikinə əsasən qüvənin qiymətini tapın. Mişin düsturə yazanda A = Fs-dir. Biz buradan F-i tapanda F = A bölünsünəs 20 bölünsün 4 cavab olur 5 N. Düzmü tənasübliy varsa, deməli güvəssab etdim. 56. Yersətnə şaquli yuxarı atılmış cisimlərin uçuş müddətləri və uçuş müddətərinə getdiyi yollar arasından nisbət doğrudur. Sürətləri verilib ki, V2 = 2V1-ə. Şaquli yuxarı atılmada T uçuşun düsturu 2V0/g idi. Yəni ikincinin sürəti 2 iki dəfə çox olduğuna görə uçuş müddəti də 2 dəfə çox olacaq. Amma uçuş məsafəsini tapanda L = 2Hmax-də iki, iki halda da aşmağın düsturunu xatırlasaq v fərqin kvadratı bölə 2j edir. v fərqin kvadrat bölə 2j olduğuna görə deməli ikincinin uçuş müddət məsafəsi birincidən 4 dəfə çox olacaq. Cavab 2 aldı. 57. Uyğunluğunu müəyyən edin. Verilmişdir bir atom ideal qaz üzərində aparılan qapalı prosesdə AB hissəsində. AB səsi burada proseslərin adlarını yazıram. Bu izobar qızmadır. BC izotermik sıxılma. C-də isə izoxor soyma. A b hissəsində qazın daxili enerjisi artır. Doğrudur, çünki bu izobar qızmadır. Qızmada temperatur artır, daxili enerji də artır. A b ura etdi. Qazın daxili enerjisi azalır. Daxili enerji azalış soyumaya aiddir. Yəni c a-ya aiddir. Qazın daxili enerjisi dəyişmir. İzotermikə aiddir. B c-yə aiddir. Qazın gördüyü iş mənfidir. Qazın gördüyü iş mənfi nə zaman olar? Sıxılma prosesində, həcm azalanda. Ona görə də qazın gördüyü iş mənfidirsə, BC-yə aidd izotermikə. Qazın gördüyü iş 0-a bərabərdir. Bu da CA-ya bərabər aidd izoxordadır. Çünki ideal qazın ümumiyyətlə gördüyü işin düsturu P delta V-dir. Əgər həcm dəyişmirsə, proses izoxordusa, nə qaz, nə də xarici qüvələr iş görə bilməsilər. AB izobar qızmadır. Temperatur artdığına görə daxili enerji artır. PİJ izotermik sıxılmadır. Temperatur sabit olduğuna görə daxili enerji dəyişmir və sıxılma olduğuna görə həcm azalır, qaz mənfi iş görür. CƏ isə izoxor soyumadır. Soyuma olduğuna görə daxili enerji azalır, izoxor olduğuna görə qaz iş görmür. Çatdıq qazı tipli suallara 58. Hərəkət edən porşenlə təchiz edilmiş içərisində bu qədər, yəni 8 kub desimetr ideal qaz olan monometrə birləşdirilmiş. Başlanğıcda qazın temperaturu 27 C'dir. Monometrin göstəricisi isə 5 x 10^4 pasqaldır. Porseni tədricən aşağı doğru hərəkət etdirməklə ideal qazın həcmi 5-ə qədər sıxılır. Bu proses zamanı monometrin göstəricisi dəyişmir. Yəni təzyiq dəyişmir. Qaz üzərində hansı proses baş verdiyini və bu proses zamanı qazın temperaturu necə dəyişdiyini yazın, cavabınızı əsaslandırın. Tercih değişmediği için buradan ağ hissedi yazacağım. Gaz üzerinde izobar soyma veya sıxılma prosesi aparılmışdır. İzobar prosesdə, yəni bunu sözlə yazmayacam, amma sözlə deyəcəyim ki, siz bu şəkildə qeyd etsəniz daha yaxşı olar. Mən sadəcə işarələrlə yazacam. İzobar prosesdə, yəni P bərabərdir konstant olanda temperaturla həcm düz mü tənasübdür. Ona görə də yaza bilərik ki, V1 bölünsün V2 bərabərdir T1 bölünsün T2-dir. Həcm V1 bölək V2 8 bölək 5 1.6 dəfə azaldığı üçün temperaturda 1.6 dəfə azaldı. Deməli, təzyiq sabit olduğuna görə qaz üzərində izobar soyuma və ya sıxılma prosesi aparıldığını yazdım. Çünki burada həcm azalıb, 8-dən 5-ə gəlib, həcm azalırsa temperatur da azalır. Və izobar prosesi üçün, yəni sabit təzyiqdə temperaturla həcm düzmütanasproluna görə həcm 8-dən 5-ə gəlib, həcm 1.6 dəfə azalıb, deməli temperaturda 1.6 dəfə azalır. 9. Silindrik qabda porşenin altında qalan doyan su buxarının izotermik genişləndirməklə doymayan su buxarına çevrilməsi göstərilmişdir. Bu prosesə uyğun su buxarının kütləsinin həcmdən asılı qrafikini çəkin, cavabınızı əsaslandırın. Deməli 1-2-də ρ = konstantdır, sıxlıq sabittir. Həcm artdığı üçün m bərabərdir ρv-yə görə m artır. Yəni doymuş buxardır, doymuş buxarı bir haldan iki hala keçirəndə sıxlığı sabit qalır, qrafikdən də görürük, amma həcm artır. Həcm artırsa m = ρv düsturuna görə kütlə də artır. 2/3-də m modda tamamilə qaz halındadır. Yəni bu xavardır və kütlə dəyişmir. Bunu belə də izah edə bilərsiniz. 2 nöqtəsində tamamilə buxara çevrilir. Yəni artıq doymuş buxar tamamilə doymamışa çevrildi. Maye tamamilə buxara çevrildiyinə görə orda maye qalmır və ondan sonra buxarın kütləsi sabitdir. 1-2 hissəsi bu şəkildədir. 1-dən 2-yə buxarın kütləsi həcmlə düzmütənasibdir. 2-3-də isə buxarın kütləsi sabitdir. Yəni artıq öz maksimal halına çatır və orada sabitləşir. Çünki 2 nöqtəsində qabdakı mayenin hamısı buxarlanır. Buxar maksimum nə qədər ola bilərsə həmin kütləni alır. 60. Suda üzən taxta parçası 12 litr su sıxışdırıb çıxarır. Həcmi 15 litr olan taxta parçasının sıxışdırdığı sıxlığını hesablayın. Burada V bərabərdir. ρ simvolu * V vurulsun V cismidir. Yəni 12 bərabərdir ρ bölünsün 1000 vurulsun 15. Bu ifadədən ρ-ni tapanda ρ bərabərdir 12 * 1000 bölünsün 15. Cavab olur 800. Bu bir üsul. Digər üsuldan cismin sıxışdırıb çıxartdığı mayenin çəkisi, yəni m mayı burada yazıram çəki = F Arximedti. İkisi də mg olduğuna görə yazırıq m su vurulsun j = m taxta vurulsun j-yə. İki tərəfdən j-ləri aparıram. Kütlələr eyni olduğuna görə 1000 vurulsun. 12 suyun həcmi 12-dir, m bərabərdir O-dir. 15 vurulsun ro taqda. Burdan ro taqdanı tapsam yenə 12000 bölünsün 15-dir. Cavab 800. Üçü sualla da yaza bilərsiz. Beləcə birinci qrupa aid 30 sualı yekunlaşdırdım. İndi 4-cü qrupa aid situasiya sualuna baxacam. Situasiya sualı da birinci sualla eynidir əslində. Racida ilə porşenlə təchiz edilmiş, içərisində 8 kubdesimetr ideal qaz olan qab manometrə birləşdirilmişdir. Manometr təzyiq ölçür. Başlanğıc halda qazın temperaturu 27 C, -si, manometrin göstəricisi 2 * 10^4 paskal olur. Porşeni tədricən aşağı doğru hərəkət etdirməklə ideal qazın həcmi 5 kubdesimetrə qədər azaldılır, yəni sıxılır. Proses zamanı manometrin göstəricisi dəyişmir. Bir sual Qaz üzərində hansı prosesin baş verdiyini və ve bu proses zamanı qazın temperaturunun necə dəyişdiyini yazın. Deməli, qaz üzərində izobar sıxılma mötərzədə soyumada yazıram. İkisini də yaza bilərsiz. Prosesi baş vermişdir. izobar prosesdə, yəni bu prosesdə P bərabərdir konstant olanda V T ilə düzmü tənasıbdir. Ya da T V ilə düzmü tənasıbdir. Buna görə də V1 bölünsün V2 bərabərdir 8/5 1.6. Həcm 1.6 dəfə azaldığı üçün temperaturda 1.6 dəfə azalır. Çünki izobar prosesdə ya bu şəkildə ifadə edə bilərsiniz ki, V ilə T düzmü tənasibdir, ya da yaza bilərsiniz ki, P bərabərdir konstant olanda, yəni təzyiq sabittisə, V1 bölünsün V2 bərabərdir T2 bölünsün T1 T1-dir. Yəni izobar prosesdə təzyiq e, həcmlə temperatur düzmü tənasibdir. Həcm 1.6 dəfə azalıb 8-dən 5-ə gəlib temperaturda 1.6 dəfə azalıb. 89. Bu prosesə uyğun qazın sıxlığının temperaturdan asılıq qrafikini çəkin. İzobar sıxılma prosesidir. ρ-nun T-dən asılılığını çəksək, başlanğıc temperatur 300 K-dir. 300-dən başlayıb tərs mütənasib azalır. Ya düsturunu yaza bilərsiz ki ρ = P / RT və həqiqətən sözlə ifadə edə bilərsiz. Yəni V bərabərdi konsta olanda V t ilə düzmü tənasibdir. Rho də bərabərdi m bölünsün V olduğuna görə yəni həcmdən tərs asılı olduğuna görə rho temperaturla da tərs müntənasibdir. Niyə prosesdə oxun istiqamətini bu şəkildə göstəririk? Çünki izobar deməli sıxılmadır. Sıxılmadırsa temperatur azalır, həcm azalır, sıxlıqsa artır. 90-cı sual. Proses zamanı qazın daxilindəki dəyişməsinə juld hesablayın. İzobar proses olduğuna görə delta U = 2/3 P delta V düsturunu yazırıq. 2/3-ü yerində saxlayıram. P-nin yerinə 2 * 10^4. Bu sualın şərtində verilmişdi. Həm də manometrin göstəricisindən də görürük ki Tərzik 2 * 10^4-ə bərabərdir. Və həcm 8-dən 5-ə gəlib kub desimetrə olduğuna görə 10 üstü mənfi 3-ü nəzərə almalıyıq. Yəni V delta V-ni tapanda 8 * 10^-3 - 5 * 10^-3 2-ni ixtisara apardım. Qaldı 3 * 10^4 3 * 10 üstdü -3. Cavab olur 90 J. Yəni bu prosesdə ideal qazın daxili enerjisi 90 J azalmışdır. Soyuma olduğuna görə azalma deyirəm. Bizə sadəcə dəyişməni deyir. Ona görə artı azalmanın yazmağınıza ehtiyac yoxdur. Sadəcə 90 J dəyişib deyə bilərik. İzobar olduğuna görə 2/3 P delta V-ni yazdım. P-nin yerinə 2 vurax 10 üstü 4, delta V ni isə 3 vurax 10 üstü -3. Yəni 8 - 5. Beləcə 17 mart 2024-cü il tarixində keçirilən dəyər sınağına aid 10-cu sinifə aid sualların da izahını yerləşdirdim. Yenə də xatırladıram, 11-ci səhfi bundan əvvəlki videoda paylaşmışam. Bu saniyələrdə görünəcək. İzləmək istəsəniz isə o videonu da izləyə bilərsiniz. Hər birinizə uğurlar arzu edirəm. Sağ olun. Növbəti videolarda görüşənə qədər